Özbekistanla Türkiyənin birgə layihəsi olan Özbekistan Haber İnformasiya Agentliyi Azərbaycan Prezidenti İlham Əliyevi ilin adamı elan edib. Axar Nöqtəz xəbər verir ki, mükafatın təqdimat mərasimində Özbekistandakı diplomatik korpusun üzvləri, səfirlər, diplomatlar, ölkənin tanınmış elm və mədəniyyət xadimləri, media nümayəndələri iştirak ediblər. Qeyd edək ki, təqdimat mərasimi Özbekistanın paytaxtı Daşkənd şəhərində keçirilib. Naxçıvan Qarnizonu Qoşunlarının 2021-ci ildə tədris ilinə uzlaşma planına əsasən birləşmələrdə komanda qərargah təlimi keçirilib. Müdafiə Nazirliyindən redaktor Nöqtəzə verilən məlumata görə, təlimin birinci mərhələsində qoşunların müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilməsi üçün birləşmə və hissələr həyəcan siqnalı ilə qaldırılaraq təlim rayonlarına çıxarılıb. Ərazidə qərargahlar tərəfindən müdafiə və hücum əməliyyatlarının planlaşdırılması hərbi qərar qəbul etmə prosedurlarına uyğun olaraq keçirilib. Praktiki fəaliyyətlərə cəlb edilmiş tabor taktiki qrupunun bölmələri şərti düşmənin həmləsini dəf edərək, onun canlı qüvvəsinə, zirehli texnikasına ateş zərbələri endirməklə hücum edən bölmələr üçün əlverişli şərait yaradıblar. Təlimin sonuncu mərhələsində qəbul edilmiş qərarların, aparılmış hesabatların reallığının, bölmə komandirləri tərəfindən fəaliyyətlərinin Naxçıvan Qarnizonunun simulyasiya mərkəzində kompüterlər üzərində oynanılması ilə keçirilib. Kompüterlər vasitəsilə bölmə komandirləri ərazinin reliefindən istifadə etməklə düşmənə yaxınlaşma manevr bölmələrinin ateş təminatı və yaranmış taktiki şəraitdə çevik qərar qəbul etmə bacarıqlarını təkmilləşdiriblər. Təlimin sonunda fəaliyyətlərinin təhlili aparılıb, çatışmazlıqlar qeyd olunub və qarşıya qoyulmuş məqsədlərə nail olunduğu vurğulanıb. Hazırda Respublika üzrə məktəblərdə müəllimlərin 50% vaksinasiya edilib. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə təhsil naziri Emin Əmrullayev açıqlama verib. Onun sözlərinə görə Bakı şəhəri üzrə müəllimlərin 54%, Sumqayıt şəhəri üzrə 69%, Abşeron üzrə 60%, digər rayonlar üzrə 50% vaksinasiya edilib. Bu 50 yaşından yuxarı olan müəllimlərdir. Bu yaxşı nəticədir, lakin nəzər almaq lazımdır ki, birinci vaksin vurulduqdan sonra immunitet əldə edilmir. Yalnız ikinci vaksindən 14 gündən sonra insanda immunitet formalaşmağa başlayır. Başqa sözlə, birinci vaksindən 42 gün sonra immunitetin formalaşdığını müşahidə edirik. Vaksinasiya prosesinin təsirlərini apreldən may ayına doğru görəcək. Hazırda vaksinasiya prosesi davam edir. Nazir qeyd edib ki, növbəti həftədən etibarən bütün təhsil işçilərinin yaşından asılı olmayaraq vaksinasiyaya başlanılacaq. Bu proses bütün təhsil müəssisələrində baş tutacaq. Real Partiyanın sədri İlqar Məmmədov uşaq pulu ilə bağlı daha bir açıqlama yayıb. Pravda.az-ın xəbərinə görə İlqar Məmmədov müxalifət liderlərinin fərqli rəqəm ortaya qoya bilmədiyini qeyd edib. Nə oldu illərdir rəqəmsiz, uşaq pulu bağıran qara güruhun liderlərindən heç biri mənim ortaya qoyduğum rəqəmdən fərqlisini hələ də irəli sürə bilmədi. İlqar Məmmədov gələn il bu məqsədə 1 milyard ayırmağı təklif edir. Bəs siz sualını onlara verə biləcək cəsarətli jurnalist varsa, bir zəhmət soruşsun, Real sədri bildirib. Onik Qasparyan müharibənin 4-cü günü dedi ki, savaş dayandırılmalıdır. Bu barədə bizə hesabat təqdim etdi. Milli.az.telegraf.com-dan istinadən xəbər verir ki, bunu Ermənistanın keçmiş müdafiə naziri David Tonoyan bildirib. Tonoyan keçmiş qərargah rəisi Onik Qasparyanın müharibənin 4-cü günündə Təhlükəsizlik Şurasının iclasında bir hesabat təqdim etdiyini bildirib. Bu hesabata görə müharibə dayandırılmalı idi. Keçmiş müdafiə nazirinin sözlərinə görə Milli Təhlükəsizlik Şurasının iclaslarında dövlət sirləri müzakirə olunur və indi onun dövlət sirrini açıqlamaq istəyi yoxdur. Müharibənin nəticələri və gedişatı barədə düzgün araşdırma aparıldıqda bütün suallara cavab alacaq. Bu araşdırmada iştirak etməyə hazıram. Keçmiş Müdafiə Naziri müharibədə Azərbaycana qarşı İskəndər raketlərinin istifadə edilib edilməməsi ilə bağlı sualı da cavabsız qoyub. O, dövlət sirrlərini açmaq fikrində olmadığını söyləyib. Son günlərdə Rusiya, Ermənistan və Azərbaycan ilə müxtəlif sahələrdə münasibətləri intensivləşdirib. Yeni Sabah Nöqtəz erməni kütləvi informasiya vasitələrinin istinadən xəbər verir ki, məşhur Aysor Nöqtəm nəşri yazır, son günlə Putin Ermənistana qarşı münasibətlərdə fərqlilik sərgiləyir. Nəşrə görə Putinin bu davranışlarına səbəb Azərbaycan Prezidentinin Türk Dilli Ölkələr Şurasında cəsarətli açıqlamaları ola bilər. Rusiyanın fəallaşması həm Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri ilə dünənki görüşlərində, həm də Rusiya Baş Nazirinin müavini Aleksey Overçukun İrəvana və Bakıya etdiyi səfərlərdə və Rusiya Prezidenti Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyan arasında telefon danışıqlarında da özünü göstərdi.
Putin ve Kreml Ermənistan hükümetine münasibetini nümayiş etdirən digər diqqətə layiq episod isə Putinin Paşinyan ve Əliyevlə telefon danışıqlarıdır. Putin Paşinyan telefon danışığının təşəbbüsü Erməni tərəfinin təklifi ilə 26 martda baş tutub. Ehtimal olunur ki, 1 apreldeki Putin-Əliyev söhbəti isə Rusiya tərəfinin təşəbbüsüdür. Kreml rəsmi saytında yerləşdirilən açıqlamada iki zəng arasında fərqlər diqqətə layiqdir. Baxmayaraq ki, Kreml ənənəvi olaraq Ermənistan və Azərbaycan liderləri arasındakı təmaslarda bərabərliyi qorumağa çalışırdı. Məsələ ondadır ki, Kreml açıqlamalarında Paşinyanla Putin arasındakı demək olar ki, bütün telefon danışıqları barədə xəbərlərdə Rusiyanın bu addımı Ermənistan tərəfinin təşəbbüsü ilə həyata keçirdiyini bildirilir. Baxmayaraq ki, Paşinyan bu münasibətlərdən bir şey gözlədiyini vurğulayır, Kreml isə heç bir qiymət vermir. Bu, Ermənistan-Rusiya münasibətlərinə diqqət çəkən bir həqiqətdir. Qalıqları Azərbaycanın Şuşa şəhərində aşkarlanmış İskəndərlərlə bağlı məsələ çox məmmalıdır. Milli Nöqtaz bunu Rusiyanın Exo Moskva radio stansiyasının baş redaktoru Alexey Venediktov canlı yayımda Buntmanın sualını cavablarkən söyləyib. Xatırladaq ki, Ermənistan silahlı qüvvələrinin atdıqları raketlərin qalıqları Şuşada iki müxtəlif ərazidə aparılan əməliyyat tədbirləri nəticəsində aşkar edilib. Mütəxəssislər tərəfindən ərazidə raket qalıqlarına baxış zamanı 9M723 raketin olduğu müəyyən olunub, hansı ki onun kodu adı İskəndər olduğu müəyyən olunub. Raketin uzunluğu 7 metr 23 santimetr, diametri isə 920 mm-dir. Şuşada aşkarlanmış qalıqlardakı yazılar göstərir ki, bu raket İskəndər operativ taktiki raket kompleksinin ixrac variantı olan E-M-dir. Yəni Ermənistana və ya hər hansı başqa ölkəyə satılmış variant deyil. Bu 9M723 sadəcə Rusiya silahlı qüvvələrində olan İskəndər raketi variantıdır. Faktlar Xarici İşlər Naziri Sergey Lavrova təqdim olunub və məncə hələli rəsmi açıqlama yoxdur. Prezident Vladimir Putin isə deyəsən məsələnin araşdırılmasına göstəriş verib. Çünki belə olmalıdır, İskəndər OTRK-dan buraxılışlar peyklə izlənilir. Bizim və başqalarının peykləri göstərir ki, Rusiyanın Ermənistandakı Gömrük şəhərindəki bazasından heç nə buraxılmayıb. Düşünürəm ki, bu məsələ ilə bağlı hərbçilər Putin qarşısında cavab verməlidir. Ciddi məsələdir. Venediktov deyib. Deyəndə ki, həyat çox ədalətlidir, bəziləri məni məzəmmət edirdi. Uzun illər Ramiz Mehdiyev, Əli Həsənov tandeminin tapşırığı ilə ən ağır şəkildə təhqir olunurdum. Bu Suriyə cavab verməyə çatdırmadığımdan, gücsüzlüyümdən bəzən özümə yer tapa bilmirdim. Həyata belə nifrət edirdim. Çünki bu yaramazlar abır həya namusun olduğunu bilmirlər. Bu murdar dəstənin ən fəalı cənfaşanlıq edəni Səs İnformasiya Agentliyinin başçısı Bəhruz Quliyev idi. Bu həmin Bəhruz Quliyev idi ki, seçkilərdən sonra mətbuat konfransı keçirən xarici müşahidəçilərə qarşı edilən tərbiyəsizliyə başçılıq edib Azərbaycan dövlətinin xalqını dünyada biabır etmişdi. Ölkədə az çox ədalətli mövqeyi olan şəxslər məhz Bəhruz Quliyevin başçılıq etdiyi söyüş dəstəsi tərəfindən linç edilirdi. Bəhruz Quliyevin bu özbaşınalığının, həyasızlığının qarantı isə onun Bakı Şəhər İcra Hakimiyyətinin rüşvət kassası aparat rəhbərliyi işləyən qardaşı Rasim Quliyev idi. Bugün məlumat yayıldı ki, Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən bir vaxtlar at oynadan Quliyev çoxsaylı cinayət əməllərinə görə saxlanılıb və artıq haqqında məhkəmə tərəfindən həbs qətimkan tədbiri seçilib. Qardaşı Bəhruz Quliyev isə bu dəqiqələrdə hər yerdən bu məlumatı sildirməklə məşğuldur. Ölkədə istənilən xalqın mənafeyinə xidmət edəcək dəyişikliyin əleyhinə olan məhz Ramiz Mehdiyev, Əli Həsənov tandeminin yaratdığı bu mafiya reket dəstəsidir. Çünki illərdir bu sistemdən qidalanaraq milyonlar sahib olublar. Bunlar ölkəyə xərçəng xəstəliyi kimi yayılıblar və bugün də çox güclüdürlər. Bunları silib atmaq elə də asan deyil. Ermənistan baş naziri Nikol Paşinyan tezliklə Moskvada Putinlə görüşəcək və bu səbəbdən məcburi özünü təcrid rejiminə keçib. Səfər zamanı müzakirə olunacaq məsələlərdən biri də Ermənistanda iyunda keçiriləcək növbədən kənar seçkilərdir. Konkret nöqtəsi xəbər verir ki, Moskovski Komsomolsk qəzeti inqilabçı və qərb yönümlü siyasətçi Paşinyana Moskvanın indiki dəstəyinin səbəblərini araşdırıb, hansı ki müharibədən əvvəl Moskvada Paşinyana münasibət heç də yaxşı deyildi və onu Rusiyaya yad adam hesab edirdilər. Müəllif Mikhail Rostovski yazır ki, bu yaxınlarda Ermənistan hərbi rəhbərliyi Paşinyana publik qaydada etimadsızlıq göstərəndə və onun istifasını tələb edəndə bu bir çoxlarına hərbi çevrilişə hazırlıq kimi göründü. Lakin erməni hərbi elitası Paşinyanı hakimiyyətdən kənarlaşdırmaq üçün qəti addımlar atmadı, çünki Moskvadan bunu etməmək haqda siqnal aldılar. Mötəbər mənbənin məlumatına görə Rusiya çox incə, amma israrlı formada Yerevan hərbi rəhbərliyinə çatdırılıb ki, hakimiyyəti güc yolu ilə dəyişdirməsinlər. Bəs nəyə görə Moskva aşkar qərb yönümlü mövqeyə malik liderə öz kömək əlini uzatdı. Bu yaxınlarda başa çatmış hərbi əməliyyatlar dövründə Putin və Paşinyan məcburən bir-birlərini daha yaxından tanımalı oldular.
Lakin məsələ əlbəttə ki, liderlərin bir-birinə bu təmaslar zamanı yaranan qarşılıqlı simpatiyasında deyil müəllif bildirir. Bəs o zaman Putin Paşinyana niyə dəstək verir və onu hakimiyyətdə saxlayır? Rusiyalı şərhçi bu suala cavab tapmağa çalışaraq qeyd edir ki, indiki Ermənistan baş naziri məğlubiyyətin atasıdır. Onu yaxın gələcəkdə həmin postu əvəz edən hər hansı siyasətçi də faktiki olaraq məğlubiyyətin atası olacaq. Əgər Ermənistan üçün ekstremal və intihara bənzər ssenari istisna etsək, o zaman ölkənin hazırda manevr imkanı qalmayıb. O Azərbaycanla ağırlı razılaşma ilə nəzərdə tutulan çox dar dəhlizlə getməyə məcburdur. Bu da Paşinyanın növbədən kənar seçkilərdə şansını artırır. Rusiyanın o qədər də sevməyən siyasətçinin imici Kremlin nəzərlərində onun cəlb ediciliyini kəskin artırır. Bu necə ola bilər axı? Məsələ belədir ki, aşkar Rusiya milli siyasətçinin Yerevanda hakimiyyət başında olması Moskvanı Ermənistanın üzləşdiyi milli fəlakətə görə məsuliyyəti bölüşməyə məcbur edəcək. Təbii ki, Moskva belə məsuliyyəti üzərinə götürməyə həvəsli deyil. Onu əvvəlcə Rusiyadan tam məsafə saxlayan, ancaq Ermənistan acınacaqlı vəziyyətlə üzləşəndə yenidən sıraya qayıdan Paşinyan tam qanidir, qəzet yazır.